Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Yerdən 9 daş kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Kanalizasiya sistemi mərkəzidir. Yerləşdiyi yer Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Qoşqaroğlu servisə yaxın məsafədədir. Həyətə 2 maşın rahatlıqla daxil olur. Sağ tərəfdən evin arxasına və zirzəmisinə keçid mümkündür. Ağac və güləş məhsulu yerdə saxlanılıb. Qeyd etdiyim kimi kanalizasiya sistemi mərkəzidir. Sənəddə torpağın kupçasıdır. Evə də kupça almaq olar. Evin yanında əlavə evlər də var. Qohum ailələr üçün uyğundur. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır, polu laminatdır. Sol tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən solda hamam və sanitar qovşaq ikisi birlikdə, dəhlizin sonunda solda bir otaq, sağda ikinci yataq otağı və girişdə dəhlizdən sağda isə qonaq otağı yerləşir. 4-ün 7-yə inşa olunubdur qonaq otağı. Evin qiyməti 65 min manat. Qiymət yenidən təkrar edim 65 min manat. Real alıcıya endirim mümkün. Mən ilan təkrarən yeniləyim. Abşeron rayon Məhəmmədi qəsəbəsində Qoşqaroğlu servisin arxa hissəsində 2 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Sənəd torpağın kupçasıdır. Evə də kupça almaq olar. Qiymət 65 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.